Cemaat düşünceli olmasa zuhur olmayacak. Min il keçib, neye gözleyir Allah? Min il keçib, onu gözleyir ki, cemaat ağıllansın. Ağıllansın. Mənəvi hazırlı, hamısı öz yerində, ağıllansın. Başa düşsün ki, nə lazımdı ona? 1400 il fürsəti verib. 1300 il, min nə qədər. Ki, başa düşsün ki, imam lazımdı. Bu təcrübə ilə bunu başa düşsün. İmam Sadıq Əleyhisselam deyir ki, bütün məktəblər tükənəcək, deməyə söz qalmayacaq, biz gələcək. Hələ qoy desinlər, aldatsınlar. Nə qədər aldanacaqsan, o qədər də uzanacaq. Bəs imam qeybdədir, əziyyət çəkir, çəkir. Cəmaatın ağıllı olması üçün bədəl ödəmək lazımdırsa imam deyim mən. Bundan sonra da dözüm ta ağılları başına gəlsin. Ağıl bu qədər önəmlidir. Yoxsa nəyə gözləyirlər, başa düşmürəm. Nəyə gözləyirlər, sual verirəm. Çünki cəmiyyət ağıllı olmasa Əli ibn Əbu Talib kimi idarəçi də girinc qalacaq o cəmiyyətin içində. Necə ki qaldı. İmam Həsən bağbanlıq eləyəcək o cəmiyyətdə. Ağlı yoxdur da cəmiyyət. Ağlı yoxdur İmam Həsən quyu qazır Həzrət Əliyinə, mən bax salır. O boyda potensial olan adamı, bəşəriyyəti bugün saadət yoluna çıxartmaq potensial olan adam. Qərb müəlliflərindən biri deyir ki, o böyük xətib Kufə məscidində bugün xütbə oxusaydı, görərdi ki, dünyanın dahiləri diz üstə qarşısında oturub, onun elm çeşməsindən teşnəliklərini söndürürlər. Belə bir adam bağ salır, yer belliyir. Ağıl yoxdur çünki cəmiyyətdir.